Aziz tamaşaçılar, bugün Dodo TV'nin konağı Yazıçılar Birliği'nin üzvü yazıcı jurnalist Nureddin Edeloğlu'dur. Hoş gelmişsin Nureddin benim. Hoş görüştük. Nihayet ki sizinle görüşebildik. Uzun müddet idi azizlerim, aziz Dodo severler, Dodo izleyenler. Nureddin Edeloğlu'nun adını mənə deyiləndir. Düzdür, yaxından sizi tanımasam da, ama sonradan araştırmalar apardım, sizin kim olduğunuzun fərqində vardım. Biraz çətin idi yazarla görüşmək. Yəni, həm də jurnalist işləyən bir insanla üz-üzə oturub, ondan müsahibə almaq mənim üçün çətin idi. Hər dəfə danışanda, bəlkə səsimin tonundan da bunu hiss edirdiniz. Bəli, mən uzun müddət, 2 aya yaxındır ki, sizi Bakıda tuta bilmirəm. Nureddin bəyim, harada alaqasınız? Açıdır bu, bilirsiniz ki, bizim bu zəfər ərəfəsində, zəfər bayram ərəfəsində çoxlu tədbirlər olurdu. Mən də yazıcı jurnalist kimi dəvət olunurdum tədbirlərə, istər Bakıda, orta məktəblərdə, bir də ki, rayonda. Həm də mənim şəhərlik manifesti kitabımın motivləri əsasında rayon xalq teatrı və dövlət regional kolleci var orada, onun tələbə müəllimləri elə belə deyək, mini tamaşalar hazırlayırdı və onların həm virtual, həm də canlı şəkildə tamaşaçılara təqdim edirdilər. Yəni, gec görüşməmizin səbəbi budur. Sizin qısaca bir söhbətdən bəlli oldu ki, bu sizin 30-cu kitabınız. Bəli, sadəcə 30-cu kitabımdır. Başqa kitablarınızdan özünüzün ən yadda qalan? Biz İradə xanıma gəlir, elə bizim mövzumuz bu vətənpərvərlik mövzusunda olardı. Bəli. Demək, mən ilk dəfə, demək, birinci Qarabağ müharibəsi mövzusunda Bakı Açıq Şəhərdə romanı yazdım. O romanda elə bir mənim qəhrəmanlarım hamısı bir sinifin şagirdləridir. Yəni, bizim elə cənub bölgəsində olan insanların talihindən bəhs edirdi. Və orada elə bir Şahnaz adında bir coğrafiya müəllimə sizin obrazını yaratmışsın. Şagirdlərinə deyir ki, mən sizə bu sinifdə yaxşı dərs keçə bilməmişəm, Səngərdə dərs keçəcəm. Öz şagirdlərindən gedir Səngərdə vuruşur. Əsərin sonu belə qutarırdı ki, Nasir demək ki, bunlar itkin düşürlər və bunlar uzun müddət şəhər qayıtmırlar, itkin düşürlər. Sonra tənqidçi Azərbaycan ədəbiyyatının cəfakeşi Vaqif Hüsnüli o əsər haqqında rəy yazanda belə yazmışdı ki, daha doğrusu məqalə yazanda yazmışdı ki, bəlkə də Nasirlər məğlub olduqlarına görə, məğlub əsgər kimi Bakıya dönürlər. Amma biz inanırıq ki, nə vaxt olar qalib əsgər kimi Bakıya dönəcəklər. Və təsəvvür edir, mən bu ikinci bu kitabı işləyəndə o elə bir özünü doğrudur, haradasa uzun illərdən sonra. Təbii ki, biz yaxşı filmlər də yazsaydıq, çəksəydik, yaxşı kitablar da yazsaydıq. Elə bir məğlubiyyət kölgəsi var idi bizim əsərlərimizin üzərində. İndi isə elə bir zəfər işıqı düşür belə kitabların üzərinə. Yazılan hekayələrin, çəkilən filmlərin, sənədli filmlərin istər olsun, istər bədii filmlər olsun. Bu mənada qələbə arzusu ilə yaşamaq və qələbiyə nail olmaq gözəl bir sevgidir, gözəl bir arzu istək idi, biz də buna nail olduq. Neçə bir andan, qısa bir müddətdədir mən elə gəl bu kitabı hazırlamışsınız. Çünki mən istəyirdim sizin dilinizdən işləyək, Masallı rayonunun neçə şəhidi var ümumilikdə? Ümumilikdə istər birinci, istər vətən müharibəsi deyilikdə, ikinci Qarabağ müharibəsi, vətən müharibəsi adlandırıb. 250-yə yaxın, 252 bildiyim qədər deyirsən. 250 şəhiddir. Onların 47-sinin adı lövhələrdə vurulub. Birinci Qarabağ müharibəsindən 3 Azərbaycanın 3 milli qəhrəmanı var. Vətən müharibəsindən şəhid olanlardan söhbət gedir ha. Yenə də 3 vətən müharibəsi qəhrəmanı var, ikisi şəhid olub. Yəni onların biri zadı. Bəli, Rəşad Nadirov adında aviatırdı, o sağdır. Bakıda yaşayıb, bəli. Yəni, siz bunu, mən bir sualım var ki, bax, şəhidlər haqqında kitab yazmaq çox ağırdır. Bu, adi bir kitab deyil. Yəni, şəhid ailələrinə görüşmək, yoldaşı ilə, ailəsi ilə, anası ilə, bacısı ilə, övladları ilə, bu sizin üçün, bax, bu hisslərdən söhbət açmanızı istərdim. Mən bilirəm, bu çox... Çox haqlısınız. Çox şirin və acılı bir hisslərdir. Çox haqlısınız, ancaq ayrı yol yox idi. Ayrı, mən təbii ki, şəhid valideynlərindən, istər atası ilə, istər anası ilə, kimisə batısı ilə. Və o mənə elə bir təkcə sənədli yazı, estivari yazılardır onların çoxu. Belə deyək, sənədli yazılardır. Amma mən elə bir böyük bir bədii ədəbiyyatın mövzusunu
verirdi. Niye? Ona göre ki, ben ele analarla görüşüm, doğrudan da ben gördüm, yalnız böyle anaların evlatları kahraman olabilirdiler, vatan uğrunda. Demek ailenin terbiyesinden çok şey var. Bəli, biz, siz təsəvvür edin, mesela ben dünənləri bir Zəfər filmi vardı, onu masalda çekip burada təqdim edin. Dünən ben baktım artık. Bacıdır. Baxdınız ona. Bəli, bəli. Və orada da bu detalı demişim. Hətta saytımda da bu barda informasiya verim. Cəfər Cəfər. Bəli, bəli. Təsəvvür edin orada mənim elə o gətirdiyim ifadəni orada deputatlar da o fikri bəyəndi Aydın Mirzəzadə. Təsəvvür edin, uşaq əsgər gedir, hələlik həqiqi xidmətə gedir Ruslan adında biri. Balaca bir uşağa bayrağını alırlar ki, Ruslan əminin aparan avtobusun qabağında bayraq yoxdur. Uşaq gedir əsgər, yəni həqiqi hərbi xidmətə, bu balaca Dürrə adında qız nənəsinə deyir ki, ay nənə, Ruslan əmiyyət ilə mənim bayrağımı qaytarsın da. Ruslan əmiyyət ilə mənim bayrağımı qaytarsın. Gün gəlir, müharibə başlayır, zaman keçir və Ruslanın Azərbaycan bayrağına bükülmüş nəşin gətirirlər sahil qəsəbəsinə. Orada yüzlərlə Azərbaycan bayrağı, yüzlərlə Türk bayrağı. Qız da uşağım da ağlı kəsən vaxtlarda deyir ki, yəni keşkə Ruslan əmidən mən bayraq istəmədim, gör mənə arada bayraq gətirib. Bir kövrək mövzu bu. Digər bir Şahin Ağayev adında biri var, mülk aviasiyasını qutarıb. O da Bakıda yaşayıb, amma masalın onca kələ kəndindəndir. 25 yaşı olub, qız sevib. Və təsəvvür edirəm, bunun anasınla mən görüşüm, Şaban ayına təsadüf elədi. Namaz qılırdı, oruç tuturdu. Və istər-istəməz Qudav Səşəndə dedim, ana, Allah Teala sizin qıldığınız namazın, tutduğunuz orucun mükafatını verər. Bir ağızdan qayıtdı, dedi ki, verdi Allah Teala mənim qıldığım namazın, tutduğum orucun oğlunu beşirsər var elədi. Bax, bütün bu hisslər, əlbəttə bu yazının əmələ gəlməsinə, araya ərsiyə gəlməsinə bir tərəfdən bədii rəng verməkdə kömək olur. Digər tərəfdən mənim özüm üçün mən duacıları yaşadım. Bəlan o analarla kövrəldiyim. Çox acıldı mən. Dansanda sizin çox yerlərdə kövrəldim və başqa yenə deyirəm. Amma bir İradə xanım icazə verin, ilk dəfə qoyub bunu danışım. Bəlkə də ilk dəfə düşəcək bu kadrlara. Viləş kəndi var bizdə, vaxtilə Rus kəndi adlanır, Kalinovka. Sonra Milli Məclisin qərarından Viləş kəndi adlanır. Bilirsiniz ki, Viləş bizdə çay adı. Bəli, bəli. Vaxtilə də futbol komandasının adı olub. Bu Viləş kəndinin qəhrəman oğlanları çoxdur. Onlardan biri vətən müharibəsi qəhrəmanıdır, İntiqam əsgərli. Digər qardaşı Aprel döyüşlərində həlak olub, Nurlan əsgərli. Bir də var Bala qardaş. Bu bala qardaş 20 yaşında uşaqdı, müharibəyə gedənə qədər at saxlayıb. At saxlayıb və bu atdan bir kasıb ailənin övladı olub, atdan masallıya idman mərkəzinə gələrmiş, idman yarışlarında iştirak eləmə atdan gələrmiş. Yəni təsəvvür edin, artısı 7-8 kilometr aralıdır rayon mərkəzindən, onların kəndi. Məşqlərə gələrmiş, taekwondo, cürbəcudo və bu təsəvvür edin, bu vətən müharibəsində bu həlakə olur, bunun tabutunu gətirdilər o dediyim kimi. Bir tabut yerdən qalxanda, bütün rayon ictimaiyyət iştirak edir, tabut yerdən qalxanda atla dayçası bir şivən qoparırlar, şahə qalxdılar və göz yaşları gələ-gələ kişilədilər tabutun arxasında bütün cəmaatın orada dəfin mərasiminə gələnlərin diqqətini cəlb edir. Bu detallar hamısı baxıram. Başqa iki ana, biri müəllimədir, masallı bir nömrəli məktəbindir, digəri qarqalı ki, hər ikisi oğul tabutun altına giriblər. Mən belə anaları elə bilirəm. Masallıda. Bəli, bəli. Elə bilirəm ki, Dədə Qorqud dastanının boylarından çıxıb gələn burla xatınlardır belə analar. Mən o anaların qarşısında, elə sizin hüzurunuzda, sizin bu televiziyaya aldığınız müsahibəni verərkən, mən bir daha başlayıram, onlar hər cür hörmət və ehtirama layiq analardır. Bilirsiniz, müəllim, sizin sözünüzü bir anlıq, mən birini əlavə edim. Təzə bunlar, bu hallar, bu hadisələr baş verəndə anarın Novruzovun ziyarətinə getdim. Mən ayda bir dəfə qəzeti özüm paylayıram, yəni xalqa. Orada Ərkivan kəndində getdim, orada tapdım. Yəni göstərdilər ki, sağa dönəndə solda bayraq asılan qapıda girdim içəri. O haqda yazı vermişdim, apardım ki, ailəsinə tanı. O da ki, qəbir üstə birinci getdim, deməmişdim, əmisi oradaymış.
soruştum hem de gördüm, öz danış dilinde de biraz danıştım onlarla. Gittim hanımına, o zaman ben hanımla danıştığım zaman anarım yoldaşıyla dedi ki bugün bizim toy günümüzde çok ağrıttı bu beni. Yani bunu her adam başa düşmür. Yani ben demirəm insanlara karşı, əzizini itirən adam bunu dərk edirdi, yaxınını itirməyə nə deməkdir. Səhər yuxudan açılırsan ki, bir daha görməyəcəksən. Mənim ancaq bircə onu bacardım ki, mən bu xanımı bağrıma bastım. İnanın, mənim üçün də ağırdı ki, şehid ailələrini gedib sadəcə məhəbbət göstərmək gücüm çatmır hərdən elə olur ki, insanın o vaxtı da olur. Amma nədən mən bu qərara gəldim, müəllim, sizə, Nurəddin müəllim, nəyə görə mən təkidlə sizi bura dəvət edirdim? Sizin bu hisslərinizlə dinləyiciləri tanış etmək istedim. Çünki sizin nəzərinizə çatdırım, müəllim, sizi biraz da incitməyim. Zaten bu kitabı yazanda incimirsiniz. Bizim kitablarımızı yazanlardan, astalar, lənkəlar, masallar, kitablarını, lirik şeyleri hakkında kitapları yazarlarla görüştüm ve böyle karara geldim. Araştırma esasında bunlarla video çekiliş edim. Demeli Astara, ilk defa Astara şehrinde işte Mərasim Hacızade böyle bir kitap yazıp Ebediyet Yolcuları, onunla görüşebilmedik, onunla da bir intervi götürmeliydim. O sonradan Astara şehirlerinin ikinci Qarabağ bu bizim Vətən Müharibəsinin kitabının hazırlanmasına ve Kemal Abiyevanla tanışdılar beni ve onu da davet edip intervi aldım. Sonra lirikten Xalid Mahmud'un Ebediyet Yolcuları, bu birinci ve ikinci Qarabağ şehirleri 220 şehidin kitabıdır ve Lənkəranın Boladı böyük bir kənddir, 13 şəhidi, 10 dənə birinci, 3 dənə də Qarabağ şəhidi, bir evdə hətta 3 uşağı qalıb, oğul uşağı. Bu da 2 payızın 44 dənə birisiniz Qafar Cəpərli ilə Xatirə Xatun yazıb. Bu kitabı da Eldar İlqaroğludur, Lənkəran Boladı kəndini. Demək, ona bir kez sizinlə əlaqə qurandan sonra sizin də bu momentinizə kitabın çapa getməyi alındı müəllim. Və kitabın çapından sonra siz bəyan dediyiniz kimi, tedbirlerde oldunuz ve yeterince yüklüydünüz. Sizi bir daha burada vaxtınızı da almak mənim için günah sayılırdı. Ama şimdi bugün buradasınız müəllim. Bak bu kitabları sizlerin de bu gelecekte bu sizlerle bu müəlliflerle aldığım bu videoları birleştirme fikrindeyim. Ola bilsin ki buradan müraciət edirəm Cəlilabad, Bilasubar ve yardımlı şehitlerine ki bizim zona üzere neyse bir iş koymak istedim ortalığa ki genç nesil için. Yani bizim zonada ne kadar bizim gençlerimiz əqidəli, siz deyirsiniz ki valideynlerle görüşəndə analarım həqiqətən də belə oğlu belə analar dünyaya gətirər deyirsiniz. İndi sizin də təcrübənizdən faydalanmaq istəyirəm müəllim. Yani bax bu kitablar var, bu bizə nə verə bilər, bu videolar, kitablar, siz görüşümüzü gençlerle... Əlbəttə çox şey verə bilər, İradə xanım. Bir şey ki, indi bundan sonra bizim ən böyük arzumuz bu 30 ildə qələb arzusundan yaşamışdıq. Və indi biz qələbə çalmışıq. Bundan sonra nəsillərə bizim nəslin borcu, bax biz belə deyək də yazarların, qələm sahiblərinin borcudur ki, biz bu estafet kimi gələcək nəsillərə vətənpərvərlik tərbiyəsini aşılayaq. Mən çox valideynlərlə bayaqları misal gətirdim, görüşmüşəm, amma bir valideynin də iki oğlu döyüşüb, biri şəhid olub, Rəşadət Ordenini, Rəfail Hüseynovun atası Teymur kişi dəfn mərasimində belə müraciət edir izdihama. Deyir, mən oğlanlarımın vətənpərvərlik tərbiyəsinə görə onun müəllimlərinə borcluyam, onların müəllimlərinə borcluyam. Təsəvvür edirəm, bu nə deməkdir ki, yəni bizim bu vətənpər uşaqlarımızın, gənclərimizin vətənpərvərlik tərbiyəsinin mən deyərəm ki, əsası, bünövrəsi həm də məktəbdə qoyulub. İndi də bu kitablar, məsəl üçün, masalda ideya verdilər, elə bir rayon rəhbərliyi, yəni məktəblərə paylansın, mədəniyyət evlərinə paylansın. 98-dən çox məktəb var, hər məktəbin kitabxanasına hədiyyə edilir bu kitab. Onu demək istəyirəm. Sonra mədəniyyət klubları var, mədəniyyət evləri var, onlara paylanılır. Yəni uşaqlar və məktəbli uşaqlar bu əsərin səhnələşdirilməsində bəzi həyat hekayələrinin iştirak edirlər. Və improvizasiya şəkillərində özlərinin şəhidlərə həsr olunmuş, hətta özlərinin müəllif olduğu şeirləri orada deyirlər. Siz bayaqları Anar Noruzov haqqında danışdınız, o da mən onun haqqında da bura iki yazım daxil olunub. Çünki Mayor Anar Noruzov Akula ləqəbli kəşfiyyatçımız olub,
Hele 16. yıl Afrin dövüşlerinde Ermeniler onun başına pul ayırırlar. Ve Tovuz dövüşlerinde Polat Həşimovun silahdaşlarından olub. Mən ilk dəfə məsələn, o izdihamı görəndə çox heyrətə gəldim. Təsəvvür edin, onun doğulduğu evdən ta məzar sandığa qədər izdihamla doluydu. Və müəyyən vaxtdan sonra Polat Həşimovun qardaşı, anası Samaya xanım onun ziyarətinə gəldilər. Mən onlarla orada tanış oldum. Onun haqqında elə Akula ləqəbli kəşfiyyatçı filmi çəkilib. Nəyi demək istəyirəm? Bizim bu 62 burada yazılan şəhidin hər birinin həyat hekayəsi bir romana bənziyir. Mən məsələn, onların istər anaları, istər ataları və təsəvvür edin, ata uşağa tərbiyə verib, məsələn, həyatda texnik olub, bunu öyrədib. Uşaq, belə deyə, vətən müharibəsində vuruşanda, artıq əskər kimi vuruşanda, erməni firmasından hər hansı nasaz vəziyyətdə olan traktoru 5-10 dəqiqəyə saz vəziyyətə gətirib, 20-yə yaxın yaralarımızı döyüş bölgəsindən çıxardı. Digər bizim Qızılağaclı və yaxud Əlisə adında, Əlisə Əliyev adında təsəvvür edin, onu heç kəs öz adı ilə çağırmayın. Həmişə hücuma gedəndə bərəkət haqqı, gəlirik, bərəkət haqqı, Şuşa gəlirik, onu çağıranda əsgər yoldaşları bərəkət haqqı deyil, öz adı ilə çağırmayıb, yəni belə bir ad qoyub. Çoxu, məsələn, çox bayaları səhv etmirəm, da dedim, Ramiz Cəfərov, Balkonun Leytinan Sumqayt'da yaşayıb bizim 2. Fəxri Xiyabanda Masaldan olan 4 şəhidimiz var, biri də odur, Vətən Müharibəsi qəhrəmanıdır, onun ləqəbi Qartarov. Digər, məsələn, üçün tank komandiri olub, o Saray qəsəbəsində dəfn olunub, Əlmərdan, onun tankın adı Yetim olub, məsələn, Yetim təxəllüsü verib. Niyə görə? Bunlar Sumqayıtda yaşayırlar. Sumqayıt, oradan-buradan gələnlər bir-birinə vaxtilə gənc yaşlarında, yeni etmək yaşlarında Yetim deyə, adları yadlarında qalmayıb Yetim deyə, yırma komanda olublar da. Bu da tankın adını Yetim qoyub. Və ekibaşın həyatını xilas eləyərkən, ermənilər tərəfindən vurularkən özü də həlak olub. Yəni, biz nələr eləsək, nələr yazsaq da indi qalib ordumuzun, müzəffər ordumuzun əskər və zabitləri qarşısında mən bunları az sayıram. Həmin hər yerdə deyirəm, ilk dəfə bu kitabın təqdimatı da olanda, dedim ki, bu kitabın müəllifi mən deyiləm. Bu kitabın müəllifi də, onlara qoyulan abidələrin də, onların adına tikilən, ucaldılan şəhid qulaqlarının da müəllifləri məhz onların özüdür. Onlar özü bu kitabı yazıblar, onlar bu kitabların müəllifləridir. Və inanıram ki, zaman keçəcək, bunların hər birinin həyatı böyük bir filmi xatırlatacaq. İndi hal-hazırda istisdi, siz özünüz yaxşı bilirsiniz ki, bu camiyənin içindəsiz Lev Tolstoy Vətən Müharibəsindən 40 il sonra, 30 il sonra hərfə sürülü yazdı. İsti-isti, müharibədən bir il keçib. Yəni biz zəfərin hələ sevincini yaşayırıq. Bu payız bizə o zəfər sevincini yaşadı. İndi təsəvvür edin, neçə mənə kitablar göstərdiniz. Bəli, hələ, hələ qısa bir müddətdə. Amma elə tarixlər olur ki, isti-isti hər şey yaratmaq olmur. Onu da deyim ki, mən eyni zamanda Beşatlan adlı bədii filmin ssenari müəlliflərindən biriyəm. Nə gözəl. Onun da rejissoru Elçin Məmiyevdir. Vaxtilə 10-cu, 12-ci illərdə Susmuş Vicdanı çəkmişdi. Bəli, bəli, tamam. Orada əsgər obrazı yaratmışdı, erməni əsrindən qaçan Akşinin obrazı. İndi bu seriyada Beşatlanda təsəvvür edin Xarinlə, onların, belə deyək də, onların erməninin oğru, quldur erməni, hansı ki bizim məscidlərimizdə, onlar ikisi görüşürlər. Bu biri müharibədə görüşürlər və həmin o beş atılan ki var, əslində beş məhvumu böldü ki, Azərbaycanın cənubu, Azərbaycanın şimalı, qərbi, şərqi, Bakı da baş olaraq beş nəfər əsgər yoldaşları gedirlər. Siz bəyəlayıb bir söz qeyd etdiniz ki, bu kitabın müəllifi məhz şəhidlərin özləridir. Həmin o yazınıdır, həmin o sizin sözünüzü təqdimatdan sonra düzdür biz görüşə bilməsəkdir. Bilirdim ki, kitab çıxdı, uşaq siz masalıdasınız. Arzu Bağırova ilə bağlı, mən elə belə bir onun Facebook səhifəsindən götürdüm. Hətta Arzu xanım dedi ki, biz Nürəddin müəllimlə yazardı. Dedim, yox, Nürəddin müəllimlə biz görüşəcək, sonra mən ona verəcəm. Həmin o
söz ki, praza ki siz işletmişsiniz, onu ben çok beğendim ki, həqiqətən də bu kitabların müəllifləri, şəhidlər öz qanları ilə yazıb və bundan qabaqki sayımızda da, sentyabr ayı sayımızda da Nurəddin müəllim, mən bu barədə bütün kitablar haqqında məlumat versəm də, sizin cildiniz hazır olmadığında üz qabığı mən burada verə bilmədim anonsda. Amma sizin haqqınızda burada Nurəddin Ədilov kitabı 380 səhifədir. Və şəhidlərin sayına qədər də burada yazdım. Yəni, bunlar da sizə bir xatirə olaraq, sentyabr-oktyabr ayının qəzetlərini sizə hədiyə edirəm, müəllim. Bu sizdə olsun ki, sizin arxivinizdə olsun, gənc nəsil üçün, ailəniz üçün, əvələriniz üçün ki, baba kitab yazıb və bu barədə qalıb. Yəni, bildiyim qədər bu kitablarda bizim redaksiyaya veriblər ki, yəni, gələnlər burada tanış olsunlar. Düşünürəm ki, siz də bizi əli boş gəlməmişsiniz. Və əlbəttə, baxıram, burada sizin arxiv yığıbsınız. Mən də sizə bu kitabımı hədiyə edirəm. Eyni zamanda bildirmək istəyirəm ki, mən bədii kitablar da yazıram. Bədii sənədli, bir halda ki, Seyid Sadıq ağanın ocağında olursunuz, o möhtəşəm bir ocaqdır. Bəli, bəli. Həm də 20-ci əsrin, mən deyərəm, ən məşhur seyidlərindən biridir. Mən ağa haqqında yazdığım kitabı da yazıram, bunun haqqında film də çəkmişəm. Çox belə deyəm, Bəhruldan, zamanəsinin Bəhruldanəndə Molla Nəsrəddin olan xislətli sizə gətirmişəm. Bu kitabım isə uzun müddət yəqin ki, siz Azərbaycan radiosunun bulaq verişi vardı. Səməndar Rızayı, Məhlubə Sadıva. Yox, təsəvvür edin, bu mənim nənəmdir. Nənəmin söz boxasından, mənim Bağda Gül nənəm seçdiyim yazıları orada vermişəm və onun kitabı və başqa məlumatlar da var burada. Mənim icazənizlə, əgər icazə versiniz, siz bilirsiniz ki, bizim Doğda kitabı qəzetimiz Talış Dinli İctimai qəzeti bir çox dillərdə yazır, multikultura. Amma mən əsasən də xoşuma gələn lətifələri, əhvalatları Talış Dinlə tərcümə edərək oxuculara çatdırıram. Facebook səhifəmdə isə əgər o iki dildəsi ikisində icazənizlə ara-sıra bu istinad edərəm sizin kitabınıza. Yəni, bunu sizə xəbəriniz olsun, məlumat verirəm. Bilirsiniz, müəllif üçün görəsən nə vacibdir məsəl üçün həyatda? Yenə deyirəm də, bizim borcumuz nədir? Burada məsəl üçün, tutalım, mətbuat tarixindən də məlumatlar var. Tutalım, 30-cu ildə mətbuat tarixi başlayıb. Mən də jurnalist olduğuma görə ilk tədqiqat işim odur ki, masalın mətbuat tarixi ilk dəfə Lənkəranda çıxıb 32-ci ildə. Sonra masalda çıxıb. Özələ təsəvvür edin ki, məsələn, çox oxunaqlı bir qəzet çıxıb, Yeni Həyat qəzeti. Arada bu dayandırılıb, Leylinci qəzeti olub, mərkəzləşdirilmiş qəzet kimi regional. Sonra yenə Çağırış qəzeti adı ilə çıxıb, hal-hazırda yenə də rayonda Yeni Həyat qəzeti adı ilə çıxıb. Mən onu da hələ jurnalistika fakültəsində oxuyarkən, mən onu belə deyək tədqiq eləmişəm. Amma məqsədim odur ki, bilirsiniz, yazıcının ən gözəl hədiyəsi kitab olur. Bir kitabımda Taxt-Tabutdur, mənim kitab sərgisində də nümayiş olur. Bu, Səfəvilər dövrünün sülaləsinin, həm də mən deyərəm ki, Türk-ü Tacidar Şah İsmailə həsrə olur. Bəli, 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 Türk-ü Tacidar, həm də bizim Xırmandolu tayfası, yəni Harmandalı, Harmandalı tayfası Səfəvilər tayfasındandır, bir qanadını o təşkil edir. Mən də onun müasir, hansı ki, belə deyək də, gənclərinə itaf eləmişəm ki, baxın, bizim belə babalarımız olub. Nə gözəl. Burada Qədə Talış haqqında da məlumat var, onun bir sərkərdələrindən bir yazılıb olmasında mənə ünvan yazsanız, o da çox var. Gözəl olar məqalə. İndi qoy, yox, məqalə yox. Məqalə deyəndə ki, mən bir kitab yazmışam. Yox, o məqalə. Bu tarixi romandır, bu tarixi romandır. Qısaca olaraq. Çox təəssüf ki, indiki dövrdə biraz bədii ədəbiyyata bizim gənclərimizin marağı çox azalır. Çox təəssüf, bəli. Əvvəllər belə romanlar yazılanda, belə deyək də, belə əl-əl gəzilirdi. Məsələn üçün, Əzizət Cəfərzadə bu mövzuya, Əlisən İcad bu mövzuya, təəssüf ki, o əsərlər Sovet dövründə yazıldı. Onlar kənar, mən bunu müstəqillik dövründə yazmışamsa, çoxun da Türkiyə Silahlı Qüvvələrinin arxivinə istinad edərək yazmışam ki, yəni bu necə oldu? Bir cümlə ilə mən yekun bulmaq istəyirəm ki, Hindinin özündə ATƏT-in minis qrupu 30 ilə yaxın bizim Qarabağdan bağlı münaqişəmizi deyək, haqlı mübarizəmizi deyək, yubatdılar.
Bəzən deyirlər ki, iki qardaş niyə bir-birinə vuruşdu? Onda da Roma papası vardı, onda da afətin digər variantı vardı və iki qardaş imperiyanı bir-birinə vuruşdurdu. Həmin şey Türk dünyasına böyük bir zərbə vurdu. Neyse, bunlar öz yerində. Ben bunları heç bilmirdim ki, müsahibəmiz gəlib bu yerə çıxacaq. Sizə uğurlar arzulayıram. Böyük vətənpərvər işlər görürsünüz. Çox sağ olun. Və bizim, mən yenə deyirəm, ayırmaq istəyirəm, Azərbaycanın bütün şəhidləri bizimdir. Hamımız bir yumruq kimi bir yerdə birləşdik. Bəli. Və Azərbaycanın, nəinki o Azərbaycanda yaşayan Azərbaycanlının, dünyada yaşayan 50 milyon Azərbaycanlının başını biz uca elədik. Yəni, Almaniyayla əlaqə saxlayıram, orada da deyirlər ki, məsələn, biz indi küçəyə yuxarıla çıxırıq. Bir tədbirimiz, kitab sərgimiz keçiriləndə onu anla açıq uzaq edirik. Bayraqlarımızı qaldırıblar, orada da şəhidlərimizin ruhuna ihsanlar veriblər. O haqqında bu yaxınlarda bir mənim yazım çıxdı, o barada yazmışdım Almaniyayla. Almaniyada bizim qələbəmiz necə rezonans oldu. Buyurun. Müəllim, təşəkkür edirəm gəldiyiniz üçün. Yəni, bir də təkrar edirəm ki, silinməz izlər buraxılıb. Yəni, bu kitabda da gözəl məlumatlar oldu. Müəllimi tapıb ondan ala bilərsiniz. Yəni, Facebook səhifələri də aktivdir. Hər birimizdən redaksiya ilə də əlaqə saxlaya bilərsiniz. Mən bir dodu olaraq, qəzet redaktoru olaraq, redaksiyamıza üst tutub gəldiyinizi, dəvətimizi yerə salmadığınız bütün redaksiya heyəti adından Nurəddin mən sizə təşəkkürümü bildirirəm. Bir də sizin deməzdim müəllif. Müəllifi olan bir kitabı yazdığınız üçün Şəhidlər Manifestini Rəbb Allahdan ancaq sizə zeyin açıqlığı, qələminiz daimə iti olsun. Mən burada masallı ziyalarını özümü tutub təşəkkürümü bildirirəm ki, mən qəzeti paylamağa gedəndə ən çox mən yubanıram 2 saatdan artıq masallıdır. Masallı yazarları, masallı şairləri çox aktivdir müəllim. Mən Lənkəranda da, Astarada da, masallıda da oluram, lirikdə də oluram, amma masallıdan keçəndə xüsusi bir vüqarla, xüsusi bir sevinclə keçirəm. Onlardan da biri sizlə də yaxından tanış olduğuma həqiqətən mənim üçün bir şərəfdir. Yəni, Allah şəhidlərimizin yerini rəhmət eləsin. Hər bir yazar qarşısında da baş əyirəm. Sizə də minnətdarlığımı bildirirəm ki, bir balasını qurban verən ana üçün bu kitab böyük bir şeydir, ata üçün böyük bir şeydir. Yəni, mən bu ağrını başa düşürəm, böyülük olmasın, mən qız dəfn etmişəm. Ana üçün nəsə balası haqqında oxumaq, xatirələrdə, dastanlarda bu çox böyük bir şeydir. Gecələr, boş vaxtlarında. Mən çox istəyərdim, üzümü tuturam. Mən nəyə görə bu kitabları yığıram? Mənim gücüm buna çatır, çünki mən bir zona qəzetiyəm, dodo qəzetiyəm. Yəni, mən bunu öz qardaşlarım, bəlkə də kimsə imkanı var, bilmir hara nəsə kömək etsin. Üzümü tuturam, bizim zona üzrə xeyrxar, işgüzar adamlara, imkanı olan adamlara. Bu kitablardan 1000 dənəsi az, elə kitab var 200 çıxıb, 100 çıxıb. Tapın o müəllifləri, mənim vasitəmlə tapın və bu kitablardan çıxardaq. Kitabxanalarımızda yatıb qalmasın, hər bir gənc stol üstü kitabı olsun, çox xahiş edirəm. Bu elə belə söz deyil. Yəni, həm müəllif də sevilsin ki, hər kəs oxuyur, gedib kitabxanadan gəlib bir gün, iki gün evində saxlamaqla yox. Onun şəxsi, qoy qızlarımızın cihiz kitabı olsun, qoy oğlanlarımızın ailə quranda cihiz kitabı olsun. Mən belə fikirlərlə müraciət etdim. Bəs bir daha təkrar edirəm, müəllim, vaxtınıza girdim, gəldiniz, təşəkkür edirəm, var olasınız və gələcəkdə bizlərlə əməkdaşlıq etməyiniz və sizlərin müraciətiniz olarsa sizə bir daha çəkilişlərdə və istərsinizsə hansı şahidin evinə getmək lazım, mən sizlə qoşulub gedərəm, bunu da özümə borc bilirəm, bunu da mən də haradasa nəsə bir balaca da olsa köməyim dəyirsə özümü qoşulub desin. Çox sağ olun, Mirada xanım, təşəkkür edirəm, amma mən heç bir Azərbaycan yazısına, heç bir Azərbaycan jurnalistinə arzu eləməzdim bundan sonra şəhidlik mövzusunda nəsə yazsın, nə də şəhidlərimiz olsun. Amin. Birinci şəhidlərimiz olmasın, ikinci də belə kitablar yazmasın. Çünki şəhidlər şəhidlərdir, şəhidlik haqqında kitab yazanlar da elə bir təkrar olur. Bəli, elə bir onlar da o səngərdin soyuğunu hiss edirlər, onlar da hər şeyi hiss edirlər. Bəli, sağ olun. Sağ olun, tamaşaçılar. Bugün noyabr ayının 29-u 2021-ci ildir. Zəfər bayramımız mübarək olsun. Allah şəhidlərimizə rəhmət eləsin. Qəbirlərin nurlu olsun.